Salam. Bugünkü mövzumuz olub 9-cu sinif Azərbaycan tarixindən 29-cu paraqraf. Sovet rejiminin qurulması. Deməli, Sovet Rusiyasının hərbi müdaxiləsi. Sovet Rusiyası 1920-ci ilin ilk aylarında Cumhuriyyətə qarşı hərbi müdaxilə planları hazırlayırdı. İlk növbədə Azərbaycan daxilindəki Rusiya meyilli və xəyanətkar qüvvələr bir mərkəzdə birləşdirildi. Moskvanın birbaşa göstərişi ilə Azərbaycan Kommunist Partiyası yaradıldı. Və ölkəmizin daxilində çevriliş hazırlanmağa başlanıldı. Deməli, mən burada qeyd etmişəm 1920-ci ilin fevralında, əvvəlki dəstəklərdə var idi bu. 1920-ci ilin fevralında yaradılıb bu Azərbaycan Kommunist Partiyası. Onsuz da elə burada da qeyd olunur ki, 1920-ci ilin ilk aylarındadır. Sovet Rusiyasının əsas məqsədi təkcə Bakı neftini ələ keçirmək deyildi. O, bütün Azərbaycanı, ardınca da Gürcüstan və Ermənistanı da işğal etmək istəyirdi. 1920-ci ilin aprel ayında Azərbaycanın şimalına 130 minə yaxın canlı qüvvə, çoxlu döyüş texnikası cəmləşdirilmişdi. Aviasiya, zirəkli qatarlar və Xəzər dənizindəki hərbi gəmlər də döyüşə hazır vəziyyətə gətirildi. Həmin vaxt Azərbaycan Milli Ordusunun Qarabağda erməni qiyamçılarına və ölkəmizə soxulmuş erməni hərbi qüvvələrinə qarşı mübarizəyə cəlb edilməsi şimal sərhədlərimizi müdafiəsiz qoymuşdu. Rusiya dərhal bundan istifadə etdi. 11-ci Qırmızı Ordu aprelin 26-sında Azərbaycanın sərhədlərini keçdi. Sərhəddə 350 nəfərlik Azərbaycan hərbi qüvvələri işğalçılara qarşı qəhrəmancasına müqavimət göstərir. Onlar vətən uğrunda şərəflə ölməyi təslim olmaqdan üstün tuturlar. Bir gün sonra Rus ordusu Bakının yaxınlığına, Biləcəri stansiyasına gəlib çatdı. İşğalçı orduya arxalanan Azərbaycan Kommunist Partiyasının rəhbərliyi Cumhuriyyətin parlamentinə ultimatum göndərdi. Ultimatumda hakimiyyətin dərhal Azərbaycan Fəhlə kəndi hökumətinə təhvil verilməsi tələb olunurdu. Rus ordusu təzdiqləri altında parlament aprel ayının 27-də hakimiyyətin müəyyən şərtlərlə Azərbaycan kommunistlərinə təhvil verilməsi haqqında qərar qəbul etdi. Bu şərtlərə görə Azərbaycanın müstəqilliyi qorunub saxlanılmalı, Azərbaycan kommunistlərin yaradacağı hökumət müvəqqəti orqan olmalı, 11-ci Qırmızı Ordu Bakıya daxil olmamalı idi. Hətta orada o maddələrdə əvvəlki kitablarda verildi, onların bu cümhuriyyətdə rəhbər vəzifədə olanların həyat və təhlükəsizliyi də təmin olunmalı idi. Bu kimi şərtlər də var idi orada. Amma bu şərtlərdən heç birinə əməl olunmur. Rus hərbiçiləri şəhəri işğal edir, Azərbaycan xalq cümhuriyyəti süquta uğradı. Bütün şimali Azərbaycanın işğalı bir neçə gün ərzində başa çatdırıldı. Burada mənbə vardı dəstəkdə, biz o mənbəni də mütləq oxuyuruq. Rusiyanın Azərbaycanı işğal etmək işini asanlaşdırmaq üçün ermənilərin Dağlıq Qarabağda qiyamı təşkil edildi, düşünülmüş şəkildə. Ermənilər Novruz bayramı günlərində qəflətən Xankəndi qarnizonuna hücum etdilər, ardınca Əsgəran qalasını ələ keçirdilər. Hərbi nazirliyin gördüyü təcili tədbirlər nəticəsində erməni hərbi hissələri Xankəndindən qovuldu. Azərbaycan hökuməti Qarabağda erməni qiyamını yatırmaq üçün ordunun böyük bir hissəsini General Həbib bəy Səlimovun başçılığı ilə oraya göndərdi. Əsgəran qalası tezliklə azad edildi və Qarabağ qiyamı yatırıldı. Rusiya Qarabağ hadisələrini təşkil etməklə Azərbaycan hökumətinin diqqətini şimal sərhədindəki təhlükədən yayındırmaq istəyirdi. Və belə də olur, Azərbaycan hökuməti Bakıda və şimal istiqamətində olan qoşunlarını Qarabağa göndərməklə Azərbaycana şimaldan giriş yolunu müdafiəsiz qoyur. İndi isə Azərbaycan SSR-in yaradılması. 1920-ci ilin aprelin 28-də Azərbaycan Sovet Sosialist Respublikası yaradıldığı elan edildi. Ali siyasi hakimiyyət orqanı Azərbaycan Müvəqqəti İnqilab Komitəsi yaradıldı. Ali siyasi hakimiyyət orqanı. Həmin komitənin formalaşdırdığı yeni hökumət Azərbaycan SSR Xalq Komissarları Soveti adlandırılırdı. Nəriman Nərimanov isə sədr təyin edildi. Yeni hökumətin tərkibi Azərbaycanlılardan ibarət idi. Lakin Sovet Azərbaycanda real hakimiyyət həmin hökumətin deyil, Azərbaycan Kommunist Partiyasının Mərkəzi Komitəsinin əlində idi. Yəni, bu Azərbaycan SSR Xalq Komissarları Soveti bir növ icraçı hakimiyyət kimi bir şeydi. Yəni, elə də idarə etmədə böyük bir rolu yox idi. Bu partiyanın rəhbərliyi isə deməli Rus, Erməni, Yəhudi və Gürcülərdən təşkil olunmuşdu. Partiyanın yerli təşkilatı olan Bakı Komitəsinə xüsusilə böyük səlahiyyətlər verilmişdi. Komitəyə əvvəlcə Daşnak olub, sonradan kommunistə çevrilən Mikoyan başçılıq edirdi. Bakı Komitəsi hətta Nəriman Nərimanovun verdiyi qərarları belə ləğv edə bilirdi. Nəriman Nərimanov çox qısa müddətdə Azərbaycan SSR müstəqilliyinin tamamilə formal olduğunu başa düşdü. 11-ci Qırmızı Ordunun xüsusi şöbəsi və yeni yaradılmış fövqəladə komissiya, həmçinin
Ali İnqilabı Tribunal əsl terror təşkilatı kimi xalqımıza divan tuturdu. Xalq Komissarları Sovetinin başçısı Nəriman Nərimanovun qanunsuz həbslərinin qarşısını almaq cəhdləri heç də həmişə uğurlu olmadı. Aprel çevrilişindən sonra Azərbaycanda rəhbər vəzifədə işləyən Solovyov Leninə yazırdı. Azərbaycanda Sovet hakimiyyətinin qələbəsi müsəlmanların düşmənlərinin təntənəsi və ümummilli fəlakəti idi. İndi isə ilk sosialist dəyişiklikləri nəzərə salaq. Azərbaycan İnqilab Komitəsi və Xalq Komissarları Soveti Rusiyanın Sovet Rusiyasının göstərişləri əsasında işləyirdi. Rusiyanın təşkili ilə Azərbaycanda da sosialist tədbirlərin həyata keçirilməsinə başlanıldı. İnqilab Komitəsinin 1920-ci ilin mayında verdiyi dekretlə bütün mülkədar və vəqf torpaqları müsadirə edildi. Həmin torpaqların deməli kəndlərin istifadəsinə verilməsi nəzərdə tutulurdu. Digər bir dekretlə Azərbaycan SSR-in Qırmızı Ordu və Donanmasının yaradılmasına başlanıldı. Deməli əslində bu Azərbaycan Milli Ordusunun ləğvi məqsədini daşıyırdı. Cümhuriyyətin deməli Milli ordusunu ləğv etmək üçün sərt tədbirlər də görülürdü. Bu orduya məxsus silah və geyim qəsb edildi. Zabitlər və generallar vəzifələrindən uzaqlaşdırıldı. Onların çoxu həbs edilərək güllələndi. Burada yenə mənbə vardı Nəriman Nərimanov haqqında, onu oxuyuruq. Nəriman Nərimanov 11-ci Qırmızı Ordunun vəhşiliklərinin qarşısını qismən ala bildi. Bir çox ləyaqətli Azərbaycanlını xilas etdi. Tağıyevin adını güllələnməyə məhkum edilənləri siyasından çıxardı. O bütün əmlakı milliləşdirilmiş və müsadirə olunmuş Tağıyevə təqaüd kəsdirdi. Milliləşdirilmiş də bilirsiniz, yəni dövlətin hesabına keçmiş. Mərdəkəndəki bağ evini ona qaytardı. Onların son görüşü 1924-cü ilin may ayında oldu. Moskvadan Bakıya qonaq gəlmiş Nəriman Nərimanov Mərdəkənə gedib Hacıya baş çəkmişdi. Tağıyev həmin ildə vəfat edibdi. Bütün yeraltı və yerüstü sərvətlərimiz milliləşdirmə adı ilə onun əsl sahiblərinin əlindən alındı. Xəzər ticarət donanması, banklar, zavod və fabriklər dövlətin mülkiyyətinə keçdi. Bir xatırlatma verək, Bakı Xalq Komissarları Soveti də milliləşdirmə həyata keçirilmişdi iyun ayında. Xəzər ticarət donanmasını və nefti milliləşdirmişdi. Bunlar isə deməli Xəzər ticarət donanması, bankları, zavodu və fabrikləri dövlət mülkiyyətinə çevrildi. Azərbaycanlı sahibkarlar fəhlə sinifinin düşməni elan edildilər. Burjuaziya nümayəndələri, milyonçular, tacirlər, torpaq sahibləri yeni hökumətin təqib və talanlarına məruz qaldılar. Onların mülkləri, fabrik və zavodları, gəmiləri, torpaqları, ev abadanlıqları, zinət əşyaları və digər şəxsi malları müsadirə olundu. Xalq düşmənləri elan edilmiş əhalinin varlı təbəqəsi tamamilə müflisləşdi və bir çoxları isə fiziki məhv edildi. 1920-ci ilin mayında başqa bir dekretlə bütün zümrələr və milli rütbələr ləğv edildi. 12 mayında olan dekretlə bütün əhali Azərbaycan SSR vətəndaşı adlandırıldı. Lakin qırmızı terror şəraitində vətəndaş hüquqlarına və bu hüquqların qorunmasından danışmağa dəyməzdi. Sovet Rusiyasının xüsusi marağında olan neft sənayesi 1920-ci ilin mayın 24-də milliləşdirildi. Neft və neft məhsullarının satışı dövlət insanına alındı. İnsan, yəni neft satışını ancaq dövlət edə bilərdi. Yəni bir nəfər monopoliya kimi bir şey, yəni bir nəfərin, bir şəxsin, bir qurumun əlində cəmləşməsi deməkdir. Bu sahəyə rəhbərlik etmək üçün Azərbaycan Neft Komitəsi, yəni Azneft yaradıldı. Komitə Azərbaycan hökumətinə deyil, birbaşa Moskvaya tabidir. Bakıda bir il ərzində hasil olunan neftin 90% Rusiyaya daşınırdı. Azərbaycanın ehtiyacları üçün kiçik həcmdə neft ayrılması normasında yalnız Sovet Rusiyası müəyyənləşdirildi. Azərbaycan Sovet hökuməti dinin dövlətdən ayrılması adı altında bütün dini mərasimlərin icrasını qadağan etdi. Bununla da Azərbaycan vətəndaşlarının etiqad azadlığı kobud şəkildə pozuldu. 1921-ci ildə isə Azərbaycan SSR-in ilk konstitusiyası qəbul edildi və nəticədə ölkəmizdə bolşeviklərin əslində isə Rusiyanın əlində oyuncaq olan hakimiyyət orqanlarının fəaliyyəti qanuniləşdirildi. İndi isə burada 30-cu paraqrafı da ardınca yazmışam. 30-cu paraqraf Sovet rejiminə qarşı xalq hərəkatıdır. İlk öncə hərəkatın səbəblərindən danışaq. Deməli, aprel istilasından sonra bolşeviklər Azərbaycan SSR-də tam bir işğal rejimi qurdular. Onlar siyasi rəqibləri ilə yanaşı hərbçilərə, ziyalılara və din xadimlərinə də amansızlıqla divan tuturdular. 1920-ci ilin aprelindən 1921-ci ilin avqustuna qədər Sovet cəza orqanları 48 min nəfəri məhv etdi. Onların əksəriyyətinin ziyalılar və hərbi kadrlar təşkil edildi.
Milli hökumətin baş naziri Nəsib bəy Yusufbəyli Kürdəmirdə qətlə yetirildi. Milli hökumətin iç baş naziri Vətəlxan Xoysk və Cümhuriyyət parlamentinin sədr müavini Həsən bəy Ağayev erməni terrorçuları tərəfindən Tiflisdə öldürüldülər. Deməli, burada yenə mənbə var, mənbəyə nəzər salınıb. Nə qədər ki, Fətəlixan Xoysk və silahdaşları sağ idi, nə qədər ki, cümhuriyyətin siması sayılan Fətəlixan yaşayırdı, Azərbaycanın müstəqilliyini itirdiyini düşünənlərin sayı çox az idi. Daşnaksin partiyasının 9-cu qurultayında qəbul edilən Nemezis adlı Türk və Azərbaycanlı diplomat və siyasi xadimlərinin məhv edilməsi əməliyyatı 1920-ci ilin iyunun 19-da iç atəşini açdı. Fətəlixan Xoysk ardınca da əqidə yoldaşı Həsən bəy Ağayev Tiflisdə erməni terrorçuları tərəfindən qətlə yetirildilər. Deməli, 11-ci Qırmızı Ordunun əsker və zabitləri Azərbaycanlı əhalinin evlərinə soxulur, istədikləri şəxsə həbs edir, hətta güllələyirdilər. Zinət əşyaları, xalçalar, qiymətli qablar, mebellər və qatarlara və gəmilərə yüklənib Sovet Rusiyasına göndərilirdi. Bolşeviklərin Bakıda həmçinin bütün Azərbaycana törətdiyi qırğın və talanlar 1918-ci ilin mart hadisələrini xatırladırdı. Bakıda baş verən terror və soyğunçuluq əməlləri qəzalarda daha ağır formada təkrar olunurdu. 1920-ci ilin mayın 29-da bolşeviklərə əlvir olan ermənilər Şuşa qəzasında 30 Azərbaycan kəndini yandırdılar. Bu zaman çoxlu qadın və uşaq öldürüldü. Azərbaycanlı əhali içərisində Sovet hakimiyyətinin nüfuzdan düşməsi haqqında Nəriman Nərmanovun Moskvaya göndərdiyi həyəcan dolu məktublara məhəl qoyan yox idi. Çünki mərkəz Azərbaycanda nələr törədildiyini yaxşı bilirdi. Bütün bunlar çox qısa müddətə Sovet rejiminə qarşı üsyanlara səbəb oldu. İndi isə Sovet rejiminə qarşı üsyanları nəzər salaq. Mən burada cədvəl formasında vermişəm. İllərin baş üsyan adı və rəhbərlik edənlərin dəstəkdə olan hansı ki dəstəkdə qeyd edilibdir. Deməli, Sovet rejiminə qarşı ilk və ən böyük üsyan Gəncədə baş verdi. Bolşeviklər Gəncədəki milli ordu hissələrini ləğv etmək istəyirdi. Əskərlərimizin tək silah edilməsi haqqında qərar Gəncədə böyük narazılıqla qarşılandı. 1920-ci ilin mayın 25-də üsyan başlandı. Üsyanda milli ordu hissələri ilə yanaşı Gəncə şəhərinin 10 min nəfərdən çox sakini də iştirak edildi. Üsyana rəhbərlik etmək üçün hərbi şura yaradıldı. Hərbi şura demişdən yenə bir xatırlatma verək, başqa hansı üsyanların gedişində yaradılmışdı. 1837 Quba üsyanı gedişində, sonra 1905-11-ci deməli İran inqilabı gedişində və bir də bu Azərbaycan Xalq Cümhuriyyətinin gücünün arasında bağlanan müqavilədə də onun gedişində hərbi şura yaradılmışdı. Buna nəzarət etmək üçün. Və hərbi şuraya milli ordunun generalları Cavad bəy Şıxlınski, Məhəmməd Mirzə Qacar və başqaları daxil idi. İndi bax, üsyan rəhbərləri deməli kimlərdir, bunları necə yadda saxlayaq? Bu hərbi şuraya rəhbərlik edənlər deyilə. Bax, Gəncə üsyanı G hərfi ilə başlayır. Üsyan rəhbərləri isə adı C ilədir. Cavad bəy Şıxlınski C. Sonra Məhəmməd Mirzə Qacar, Qacarda da C var. Görürsən, adında C hərfi olanlar Gəncə üsyanına rəhbərlik edibdi. Milli hərbi şuraya rəhbərlik edib, belə yadda saxlayaq. Digərlərində asan formasını deyəcəm indi. Deməli, üsyançılar ilk hücumla Dəmir yolu stansiyasını ələ keçirdilər. Gəncə şəhərinin böyük bir hissəsi bir həftə üsyançıların nəzarəti altında qaldı. 11-ci Qırmızı Ordu rəhbərliyi üsyanı yatırmaq üçün digər bölgələrdəki qoşun birləşmələrini Gəncə tərəfinə topladı. Ağır toplardan və zirehli qatarlardan da istifadə edilməklə mayın 31-də düşmən Gəncə şəhəri üzərinə hücuma başladı. Şəhərin qəhrəman müdafiəçiləri Rus ordusuna çox güclü müqavimət göstərdilər. Düşmən yüzlərlə canlı qüvvə itirdi. Üsyan yatırılandan sonra milli ordunun çoxlu sayda yüksək rütbəli zabiti, o cümlədən 12 generalı həbs edildi. Onlar Bakıya aparılaraq Nagin adasında güllələndilər. Gəncə şəhəri Rus əskərləri və onlarla əlbir olan ermənilər tərəfindən 3 gün qarət edildi. 13 min nəfərdən çox dinç sakin qətlə yetirildi. Gəncə üsyanı Sovet Rusiyasını 5 qorxuya saldı. Azərbaycana əlavə hərbi qüvvələr göndərilir. Hətta deyir ki, Gəncəni üzük qaşı kimi sararlar. Sovet rejiminə qarşı ikinci böyük üsyan 1920-ci ilin mayın 29-da Qarabağda başladı. 11-ci Qırmızı Ordunun müdaxiləsi zamanı milli ordunun piyada və atlı alayları bu bölgəni nəzarətə saxlamaqda davam edildi. Sovet hökuməti milli ordu hissələrini tək silah etmək üçün Qarabağa 2 diviziya göndərdi. Azərbaycan əskərləri iyunun 5-də Tərtər, Ağdam və Şuşada savaşa girərək düşməni böyük tələfata uğratdılar. Üsyana Nuru Paşa başçılıq edildi.
Bu çətin olmayacaq yadda saxlamaq Qarabağdakı üsyana Nurpaşa başçılıq edildi. Qarabağda Sovet hakimiyyəti devrildi. Nurpaşa Qarabağın hakimiyyəti elan edildi. Lakin əlavə qüvvələr hesabına 11-ci Qırmızı Ordu iyunun 13-də üsyanı yatıra bildi. Ermənilərin köməyi ilə Azərbaycan əhalisində divan tutuldu. Milli ordunun salamat qalan hissələri Cənubi Azərbaycana və Türkiyəyə keçdi. Onlar Türkiyədə İstiqlal hərəkatında da iştirak etdilər. Növbəti üsyan isə 1920-ci ilin iyunun 6-sında Zaqatalada baş verdi. Üsyançıların əsas hissəsini təşkil edildi. Bax, bu məsələ, yəni üsyançıların əsas hissəsini kəndlilər təşkil etməsi digər üsyanlardan fərqləndirən başlıca cəhətdir. Zaqatala üsyanını Gəncə və Qarabağ üsyanları fərqləndirirdi. Burada üsyançıların əsas hissəsini kəndlilər təşkil edildi. Amma digər üsyanlarda isə əsas hissə deməli keçmiş Axıcənin ordusunun üzvləri idi. Milli ordunun süvari alayı da Qırmızı Orduya qarşı savaşa qoşuldu. Üsyanda peşəkar hərbçi Əhmədiyev və bölgənin nüfuzlu şəxslərindən olan Hafiz Əfəndi başçılıq edildi. İndi bu üsyanın rəhbərlərini necə yadda saxlayaq? Ə hərfi ilə olanlar Əhmədiyev, Hafiz Əfəndi. Bax, Gəncə üsyanlar rəhbəri hərbi şurada, rəhbəri gedəndə kimlərdir? C hərfindən olan Cavad bəy, Şıxlinski, Məhəmməd Mirzə Qacar. Qacar sözündən. Burada isə Zaqatalada isə Əhmədiyev və Hafiz Əfəndi başçılıq edildi. Ələri yadda saxlayın burada. Qarabağ isə Aslanda orada Nurpaşadı birdən. Yəni ad. Deməli, üsyançılar Zaqatala və Qaxı düşməndən azad etdilər. Lakin Sovet hökuməti əlavə qüvvə yeritməklə üsyanı yatıra bildi. Salamat qalmış üsyançılar güc üsyana sarındılar. Və bu bölgəmizdə də əhaliyə qanunlu divan tutuldu. 1920-ci ilin may ayında Nuxa qəzasında Göynüş mahalının əhalisi Rus işğalçılarına qarşı İstiqlal savaşına qalxdı. Silahlı üsyanın mərkəzi baş Göynüş kəndi idi. Bir aydan artıq davam edən üsyan iyunun 15-də səhərdən axşama qədər davam edən qızğın döyüşlərdən sonra baş Göynüş kəndinin Bolşevik hərbi qüvvələrinin əlinə keçməsi ilə sona çatdı. Bolşeviklər kənddəki kişilərin çoxunu məhv etdilər. Bu zaman erməni fitvası ilə görkəmli el sənətkarı Aşıq Molla Cümə də qətlə yetirildi. Bunda yadda saxlayır ki, Nuxar qəzasında olan üsyan zamanı Aşıq Molla Cümə qətlə yetirilir. Sonra 1920-ci ilin yayında Şəmkir qəzasında Sovet rejiminə qarşı üsyan baş verdi. Kişilərlə birlikdə qadın və uşaqlar da ruslara qarşı qəhrəmanlıqla vuruşurdular. İlk vaxtlar hökumət qüvvələri üsyançılar qarşısında aciz vəziyyətə düşdü. Və Bolşevik hökuməti 11-ci Qırmızı Ordunun 4 divizyasını bölgəyə yeritməyə məcbur oldu. Düşmən Şəmkir üsyanının çox böyük çətinliklə yatıra bildi. 1920-ci ilin payızında Lənkəranda işğalçı rejimə qarşı üsyan başladı. Sovet ordusu 1921-ci ilin əvvəlində üsyanı çox çətinliklə qan içində boğdu. Yəni ən sona da bunu saxlayırıq, Lənkəranı saxlayırıq, payızında da Lənkəran üsyanı. Azərbaycanın əksər bölgələrində müqavimət hərəkatının genişlənməsi işğalçı rejimi çox qorxuya saldı. 11-ci Qırmızı Ordunun komandanlığı heç olmasa Abşeron və Neft Bakısını nəzarətə saxlamaq haqqında düşünməyə məcbur oldu. Bakı və onun ətrafında müdafiə istehkam xəttinin yaradılmasına başlanıldı. Sovet Rusiyası müstəqil Sovet Azərbaycanına təcili olaraq əlavə 7 diviziyada yer etdi.